Heydər Əliyev üçün bayılanlar da var və ölümünün rəsmən etiraf edildiyi 12 dekabr gününü fürsət bilib, öz aləmlərindən ruhuna dua tipli sağlıq yağdırmaq istəyirlər. Ölənin dalınca danışmazlar, amma ölənin irsini diri olduğunu iddia edənlər varsa, bu irsin yaramazlığını da təhlil etməyə dəyər. Heydər Əliyev kimdir? Sualına cavablar. İnzibati yaltaqlığı idarə etmə etikasına çevrilmiş adamdır. Ölkədə ictimai yaltaqlığı fərdi varlıq və inzibati karyera qarantisində çevirmiş adamdır. 60-cı illərin obyektiv şərtlərinə görə dərinləşməyə, genişlənməyə başlanmış elmi-ictimai təfəkkürü KKB-nin zəhmi altında dayazlaşdırılmış və daraltmış adamdır. Proteksionizmi, rüşvəti və korrupsiyanı dövlət idarə etmə sistemi kimi kamilləşdirə bilmiş adamdır. Azərbaycanlıları millətləşmə, cəmiyyətləşmə prosesində geri çəkərək fərdləşdirməyə bacarmış adamdır. Əbədi hakimiyyət şövqü ilə öz klanını cəmiyyətin fövqünə qaldırmış adamdır. Milli sərvətləri talamağın yolunu mükəmməl şəkildə mənimsəmiş və bunu öz inzibati irsi kimi ailəsinə buraxıb getmiş adamdır. Mafiyanı dövlət əvəzinə siyasi faktora çevirməyi bacarmış adamdır. Müstəqil dövlət idarəçiliyini cəmiyyətdə nifrət üzərində tətbiq etməyi bacarmış adamdır. Bir millətin son 200 il ərzində qazandığı, yaratdığı bütün sərvətləri mənimsəməyə bilmiş mafiya lideridir. Bu bir analitik yazı iddiası olmadığına görə qalan bütün təfərrüatları da kimlərsə əlavə edə bilər.